Hoş gördük değerli izleyiciler. Size Naxçıvanda baş verən son proseslər barədə danışmaq istəyirəm. Çox ciddi mediada kompromat savaşı gedir Naxçıvanda olan böyük iş adamları arasında. Onların ilkin təzahürləri mətbuatda özünü göstərir, amma sadə vətəndaş və proseslərdən xəbəri olmayan adam bunu sanki bir media işıqlandırması, bir proseslərə qiymət kimi dəyərləndirir. Əslində nə baş verir? Deməli, Naxçıvanda Arkos adlı bir şirkət fəaliyyət göstərir. Yalnız Naxçıvanda deyil, onun fəaliyyəti və necə törəndiyi barədə məlumat da verəcəm. Digər Türkiyədə və Gürcüstanda da layihələr icra edir. Onun rəhbəri Emin Uçardır. Emin Uçar. Yəni bu Naxçıvanda tanınmış adam olubdur. Vasif Talıbovcunun ortağı olubdur. Şəriyi. Onunla dikilməkdə olan layihələrin Naxçıvanda fəaliyyət göstərir. İdarə olunması şirkəti var, MMC-dir. Adı MMC olsa da bu Naxçıvandakı daimi nümayəndə deməli Fuad müəllimə yaxınlığı ilə seçilir. Ona görə də onun adamı kimi, onun iradəsini əks etdirən bir fiqur kimi tanınır. Bunların arasında Emir Ucalan, deməli İsmail Əhmədov, həmin şirkətin rəhbəri arasında ciddi toqquşma vardı və bu mediada özünü göstərməkdədir. Yəni bir qrup media təmsilçiləri, hətta zamanında Naxçıvanlı Vasif Talıbov rejimini sərt tənqid edən media nümayəndələrini belə mövqelərini bu məsələdə haçalandığını görürük. Çünki tərəflər bəziləri Arkozun mövqeyini, Emin Ulçarın, digərləri isə deməli İsmail Əhmədovun mövqeyini dəstəkləyirlər. Bu Emin Uçar 90-cı illərdən başlayaraq Naxçıvanda adi bir usta kimi gəlib Naxçıvana və orada yavaş-yavaş Vasif Talıbov ailəsinin şəriklərindən birinə çevrilibdi. Əsasən Məhərrəm Talıbovun deməli təqdimatı əsasında Cəmiqaya Holding yaradıblar və o Cəmiqaya bu biznesləri idarə edibdi. Vasif Talıbovun oğlanları böyüyəndən sonra biznesləri, ailə bizneslərini özləri idarə etməyə başlayıb və Rıza Talıbov, Vasif Talıbovun böyük oğlu Emin Uçarın onları aldatdığını görüb və bu bəzi layihələrlə bağlı dəqiqləşdirmə apardıqdan sonra onunla yolları köhnə Naxçıvan sayağı qaydada ayırmağı deməli labid biliblər. Əlində nə var alıb yola salıblar qırağa. Emin Uçar da Türkiyədə siyasi hakimiyyətə çıxışları əldə edə bilib və oradan birbaşa Naxçıvana təzyiqlər elətdirib ki, yəni ədalət bərpa olunsun, amma belə götürəndə onun özü də bir süddən çıxmış qaşıq deyil. Yəni, çünki bu Naxçıvanda Vasif Talıbovun deməli rejimi ilə birlikdə orada çox prosesləri aparıbsa şərik olublar. Yəni ona bir hissəsi Naxçıvana quşluğu ilə uça bilməyən bir vaxtda Vasif Talıbovun iradəsi olmadan Emin Uzaq gedir orada, o layihələri və özünə məxsus olan şirkətlərin bir hissəsinin payını qaytara bilir. Ondan sonra bu Cəmiqaya Holding iki yerə, Arkos və Rıza Talıbovun belə bir şirkət var, iki yerə parçalanır və hələ öz şirkətini idarə etməyə başlayır. İndi bu Fuad Nəcəfli ora təyin olunandan sonra həmin o Naxçıvanda tikilən Arkos tərəfindən və Cəmiqaya tərəfindən, yəni Emin Uçar tərəfindən tikilən layihələrin dövlətə qəbul olunması və təftişi başlanıb və görürlər ki, kobud pozuntular var, ona görə də bunları qəbul etmirlər. Deməli, Emin Uçarın mövqeyini müdafiə edən yazılarda görünür ki, biz hər iki tərəfin də yazılarını da vermişik, yəni Azinform saytında, yəni neytral mövqedəyik biz bu məsələyə, əsl həqiqətin nə olduğunun araşdırılmasına maraqlıyıq əslində. Yəni, qeyd olunur ki, bu konsalting xidmətini niyə bir MMC götürür, həyata keçir? Dövlət layihələrindən söhbət gedirsə, bunu dövlət qurumları eləməlidir. Amma maraqlı burasıdır ki, mənim özüm də Culfada bəzi obyektlərdə belə bir narazılığı çəkmişdim. Bunlar o rəy verəndən sonra Fövqəladə Hallar Nazirliyi, deməli, Naxçıvanın Fövqəladə Hallar Nazirliyi obyektlərin üzərində bir sələb yürüyüşü təşkil edir və qadağan edir. Ondan sonra bu layihələr göydə qalmış olur. Yəni, hazır olan layihələr də belə sahibkar əvvəlki qaydada necə tikibsə, sənədlər nə tələb olunsa, onları hazırlayıbsa, deyilər bu standartlara uyğun deyil. Bax, belə bir vəziyyət yaranıbdır. Ona görə də indi bunlar kompromat savaşına keçib artıq
İsmail Əhmədovla Emin Uzar arasında. İndi bu proseslər nəyi göstərir? Deməli, tərəflərdən biri bir böyük media tur təşkil edir. Ölkənin bəzi tanınmış saytlarını orada dəvət elədilər. Orada Emin Uzar'ın mövqeyinin səhv olduğuna dair bir rəy formalaşdırmağa çalışdılar. Digər tərəfdən də yəni müəyyən yazılar var ki, onlara cavab verilir. Hələlik məsələ bu yöndədir, bu müstəvidədir. Amma söhbət burada dövlətin tanınan milyonlarından, bəlkə də milyardlarından gedir. Ona görə də bunların doğru dürüst cəmiyyətə çatdırılması medianın borcudur və bununla bağlı da biz də istəyirik ki, fikrindəyik ki, bu istiqamətdə tərəf olmadan obyektiv araşdırmalarımızı təqdim edək. Təşəkkür edirik. Bizi izləyin. Bu yöndə materiallarımız olacaqdır. Sağ olun.